Qədəbəy rayonunun Söyütlü kəndində götürülən nümunələrin təhlillərinə əsasən su obyektlərində bir sıra göstəricilərin normadan artıq olduğu aşkarlanıb, lakin bunun ətraf mühit və insan sağlamlığı üçün təhlükə mənbəyi olmaması müəyyənləşdirilib. Bu barədə baş nazir Əli Əsədovun yanında Qədəbəy rayonunun Söyütlü kəndində vəziyyətin araşdırılması üçün Nazirlər Kabinetinin sərəncamı ilə yaradılmış komissiyanın növbəti iclasında məlumat verilib. İclasda Qədəbəy rayonunun Söyütlü kəndində fəaliyyət göstərən Azərbaycan Beynəlxalq Mədən Şirkəti ətinin mədən ərazisində ekoloji monitorinqin keçirilməsi, sağlamlıq, ətraf mühit və əməyin mühafizəsi üzrə qiymətləndirilmənin aparılması məqsədi ilə dəvət olunmuş, dağ mədən sektorunda beynəlxalq təcrübəyə malik Böyük Britaniyanın Micon şirkətinin keçirdiyi monitorinqlərin nəticələrinə dair hesabat və tövsiyələr müzakirə olunub, müvafiq tapşırıqlar verilib.